Körpə yaşlarında analar tərəfindən tərk edilən bacı qardaş ilk dəfə canlı efirdə görüşüb. Doğru Xəbər Azərbaycan kanalı bildirir ki, Zarın təqdimatında yayımlanan bizimləsən verilişində gedən görüntülər hər kəsi duyğulandırıb. Bu hisslər təəssüf ki, uşaqların anası Səadəti heç təsirləndirməyib. Səadət xanım kobud davranışı, soyuqqanlığı, qeyri-etik danışığı ilə insanlarda əsəb yaradıb. O qeyd edib ki, uşaqları körpəlikdən saxlamadığı üçün onlara qarşı heç nə hiss etmir. Mən onları görməmişəm. Necə üstümə gəlirlər axı? Qurtarın da, pis anayam, hissiyatsızam deyib. Aktrisa Çimna Sultanova isə bu qadın heyvandan nə ilə seçilir? Heyvan belə öz balasına sahib çıxır deyərək studiyanı tərk edib.